Salam əziz dostlar. Bu günlər Mingəçevir şəhərində, bir nömrə məktəbə yaxın ərazidə 5-ci mərtəbədə 3 otaqlı təmirli evimizi satışa çıxartmışıq. Evimizlə tanış olaq, sonda qiymət haqqında məlumat verəcəm. Bu evimizin qonaq otağıdır. Buyurun tanış olun. İndi isə evimizin yataq otağından tanış olaq. İndi isə digər yataq otağımızdan tanış olaq. Burada gözəl bir mətbəx və mətbəx bölümümüz var. Onunla tanış olaq. Hamam və sanitar qovşağından tanış olaq. Əziz dostlar, biz artıq evimizdən tanış olduq. Evimiz əşyalı və ya əşyasız satıla bilər. Əşyasız kombi sistemi, mətbəx mebeli qalmaq şərtində qiymət 82 min manatdır. Əziz dostlar, bir otaqlı evdən barterdə mümkündür. Təbii ki, üstündə planmaq şərti ilə. Əlavə məlumat üçün 050 420 60 80 nömrəsi ilə əlaqə yada bilərsiniz.